Ötən dövrdə 2,1 milyon vətəndaş DOST xidmətlərindən faydalanıb və bu xidmətlərdən vətəndaş məmnunluğu 98,2% təşkil edir. DOST konsepsiyası artıq 20-dən çox beynəlxalq mükafatla təltif edilir və bir sıra ölkələr bu təcrübəni tətbiq etməyə maraq göstərir. Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev, Rusiyanın Əmək və Sosial Müdafiə Naziri Anton Katyakovun rəhbərliyi etdiyi nümayəndə heyəti ilə görüşdə bu məlumatı açıqlayıb. Qonaq öz növbəsində iki tərəfli münasibətlərin inkişaf etməsindən məmnunluğunu ifadə edib, sosial islahatlar prosesində əməkdaşlığın təcrübə mübadilələrinin faydalı olduğunu bildirib. Görüşdə əmək, aktiv məşğulluq proqramları, qeyri-formal məşğulluğun qarşısının alınması, əlillik və reabilitasiya, müasir texnologiyaların tətbiqi istiqamətlərində əməkdaşlığın genişləndirilməsi məsələləri də müzakirə edilib.